İsveçrənin Beynəlxalq Əməkdaşlıq üzrə Məşvərət Komissiyasının prezidenti Felix Gutzwillerin rəhbərliyi etdiyi nümayəndə heyəti Xəzər rayonunda yerləşən Qadın Resurs Mərkəzində olub. Qonaqlara Cənubi Qafqazda qadınların iqtisadi səlahiyyətləndirilməsi layihəsi barədə məlumat verilib. BMT-nin inkişaf proqramı, İsveçrə İnkişaf və Əməkdaşlıq Agentliyinin maliyyə dəstəyi, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin tərəfdaşlığı ilə reallaşan layihə Bakının Xəzər rayonunu, eləcə də Sabirabad, Qusar və Füzulini əhatə edir. Artıq 2000-dən çox qadın qeydiyyatdan keçib, onların 1000-dən çoxu təlimləri başa vuraraq əmək bazarına qoşulub. Layihə çərçivəsində qadınların iqtisadi səlahiyyətləndirilməsi prinsipləri özəl şirkətlər arasında təşviq olunub. Qadın resurs mərkəzlərinin fəaliyyəti ilə tanış olduq. Eyni zamanda gələcək planlar müzakirə edildi. Bu, həqiqətən lazımlı layihədir. Geniş imkanların olması qadın resurs mərkəzlərinə, qadın sahibkarlığına marağı artıracaq. Bu ölkədə fəaliyyət göstərən 15 qadın resurs mərkəzlərindən yalnız biridir və düşünürük ki, bu mərkəzlərin sayının artırılmasına ehtiyac var. Çünki daha çox qadın bu mərkəzlərdən istifadə edərək öz iqtisadi müstəqilliyini qazana bilər.